Xəzər Magazin ulduzların bilinməyən tərəflərini araşdırıb sizə göstərməyə davam edir. Aylar öncə başladığımız rubrikaya davam. Show biznesin parlayan, əli pulla oynayan, bahalı həyat yaşayan məşhurlarını parıltılı o həyatdan uzaqlaşdırıb sizə sadə tamaşaçıya yaxınlaşdırırıq. Bu dəfə ulduzluğu, mikrofonu kənara qoyub, xalqın içinə qaynayıb qarışdığımız məşhursa... Şov aləminin çılğın müğənnisi Nadir Qafarzadə bahalı avtomobildən düşüb, piyadə yola düşdü. O, komandamızla birgə illər əvvəlki həyatına bu cür qayıtdı. Təşəkkür edirəm ki, məni neçə ildən sonra, deyim də neçə ildir, mən demək olar ki, şəhərə çıxmıram. Ev adam olmuşam da. Nadir şəhərə yenicə ayaq basmışdı ki, insanların marağını cəlb edə bildi. Tanrılar girdilər içəri. Utandı, girdi. Siz deyənlər də var, şəkil çəkdirmək istəyirəm. Hanım, utanmaq lazım deyil. Ürəyini görəm, orada dayanmışsan. İstəyirsən nəsə, gedirsən, gəlirsən. Yaxınlaş, bir salam, əleyküm. Mən də deyim, siz necəsiniz, nə var, necəsiniz? Selfini də özüm eləyəcəm. Öz-özə, kəndi əllərimlə. Qızlar, gəlin görək, siz necəsiniz? Tanış olaq, necəsiniz? Maç eləyim, qızım. Maç eləyim, qızım. Ay, nə gözəl qızlardır. Onunla şəkil çəkdirənlər kim? Ona ürək sözlərini deyənlər kim? Nadir ürəkdir. Qardaş, Nadir qardaşdır. Acdığı üçün yemək istəyən müğənniyə fanatları yenə imkan vermədi. Geç yoldaşımın yanına, tez elə. Ya görək, səni çək, onları çək. Nə qəşək telefonum var, bəxtəvər başı var. Meymun görən kimi yeməyi unudan Nadir, şov biznesdəki hünərini burada da göstərdi. Uşu sizə agresiv var, göstərdi, var, göstərdi. Gördün, gördün. Mən sənə nə edim ki? Şirinim, ay şirinim. Nədir? Döşək, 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 döşək. Savaşıb yorulan Nadirin yadına yemək düşür. Amma ulduzluğu bir kənara atan məşhur yemək üçün bahalı restorana, supermarketə yox, bazara üst tutur. Biz maşınla yox, taksi ilə gedəcəyik bu dəfə. Opa. Taksiyə minəcəyik. Bakı taksisi. Özdə, sən hansı taksiyə minmək istəyərdin? Ay Allah, yenə gedəcəm bir nostalgiya, o xatirələr. Köhnə taksiləri var idi, köhnə taksi şoförləri, belə babamazanlar. Taksi ilə yolcu yolda gedir, getdik. Taksi sürücüsü Qafarzadənin dost doğmaca həm yerlisi çıxdı. Və artıq maşın taksiyə oturduğum. Taksi oturmadı, mən kətçimi tapdım. Sənin ayağın yüngül oldu. Həm verilişin yəqin ki, birin ilk dəfədir belə alındı. Ümumiyyətlə, mən həmişə təsadüflərlə dolu bir həyat yaşayıram. Araşdırdıq, fikir verdiniz, qohum çıxdı. Görürsünüz? Bizim kətçidir bir tərəfdə, yəni qohumlar bizim kətdə yaşayır. Elə bilin ki, kənd cəmaatı heç vaxt yad olmur. Kənddə hamı bir-birinə qohumdur. Qonşu ilə söhbətləşən məşhurun yadına bazarlığı salırıq. Qafarzadə köhnə qonşusu ilə sağollaşıb, yollanır bazara. Bura bölünürdü ya bazar. Məsəl üçün, fındıq qoz ləfə bir tərəfdə olurdu. Toyuq ət, məsəl o tərəfdə yadıma gəlir ət idi, kartoşka soğan ad dilini idi, o tərəfdə idi, yadımdadır. Sonra toyuq çolpa falan buradaydı. İndi dəyişib, safanın dəyişib. Gözə buraya da bildirçin də var, əvvəl bildirçin yox idi. Müğənninin bazar sərgüzəşlərinə diqqətlə baxın. Qafarzadə həm danışır, həm də bir tərəfdən evinə bazarlıq eləyir. Kələmi istəyirdim, amma dolma, boş kələm. Boş kələm olur, açırsam belə-belə dolma bükmək üçün. İndi bu dəqiq kələm, şey üçün, dolma üçün olacaq. Bahçanızdan ərəkən, bir gözə səni sevəm. Bax, evdə soğanımız yoxdur. Çəkin bizə də, bizə evdə soğan... Dağıdanları çəkin evi yox bizim. Soğan bol olarsa basılmaz vətən, bir 5 kilo ilə yenə. Höfsan soğanı ən bahalı soğan sayılır və ən acı. Neçə olur onun kilosu adətən? 5-6 maddəsən. Müğənnin nə az, nə çox, düz 200 manata yaxın ərzaq alır. Nadirin başı söhbətə necə qarışıbsa, bayaqdan bəzi seçib aldığı ərzaqları da unudur. Bəs deyin də ki, malı verməmişsiniz də. Malı verməmişəm. Halal xoşuz, nuşucan. Bazarlığını edən məşhurun qarşısına bu dəfə də köhnə mahnı kasetləri çıxır. Arxivdə özünü axtaran Qafarzadənin qarşısına görün hansı həmkarlarının
illər əvvəlki mahnı kasetləri çıxdı. Yaxına bayramlı Tacir Şahmalıoğlu, Gülyanaq, Gülyaz Bacar, Məhəbbət Kazımov, Allah rəhmət eləsin. Sonra Manaf Ağayev dostumun da əsas dostumun burada kaseti var. Toz basıb üstünü. Dostum qardaş, sənin bax kasetini özüm siləm. Baba baba baba. Ki tozlanmasın. Can qardaş, can. Kasetin neçənci ildə olub bu? Nəhayət məşhur istədiyini tapıb bazar sakinləri ilə sağollaşdı. Necəsiz? Nə tərzi, sizin rahat elədim? Oturum çörək yiyin. Bax, sağlam yeməyə bax, kənd çorbası. Nuş olsun sizə. Nə kəsim, sizinlə çörək kəsim də qoyun. Çörək kəsək də gəlin. Nadir Qafarzadə ilk dəfə. Kəs çörəyi. O biber yok, o, onu size koyarsa onda bunun üstüne onu size kurban olun. Allah size razı olsun. Ah, sizin gibi bal, bal. Bu da sahnede at oynadan çılgın Nadir Qafarzadənin en samimi halı. Xəzər Magazin məşhuru keçmişinə qaytararaq onu size bir addımda yaxınlaşdırdı. Ulduzların parlayan yox, bilinmeyen, görünmeyen tərəflərini araşdıran komandamızın növbəti hədəfini isə gələn həftə biləcəksiniz.